ABŞ Rəfahdakı gərgin vəziyyət səbəbindən İsrail ordusuna 3,5 min aviasiya bombasının tədarükünü dayandırıb. RTV APA istinadən xəbər verir ki, bu barədə The Times of Israel məlumat yayıb. Bunun oktyabrın 7-sində başlayan hərbi əməliyyatlardan sonra ilk belə addım olduğu bildirilib. O da qeyd olunur ki, qərara təsir edən amillərdən biri İsrail hökumətinin regionda vəziyyəti daha da mürəkkəbləşdirəcəyinə dair xəbərdarlıqlara məhəl qoymamasıdır.